Abşeron rayonunun Ceyranbatan bağlarında bir heyətə nadir halda rast gəlinən sultan quşu inib. Qüdrət Feyziyev adlı sakin sultan quşunu bu ərazilərdə ilk dəfə gördüyünü deyir. Onun sözlərinə görə müxtəlif rənglərə çalan quş göydən düşdükdən sonra uça bilməyib. Biz burada bağlarda yaşayırıq. 5-6 gün onlar düşüb yerə. Hə, uşaqlar baxdı, tutduq ki, et bir şey yeməsin də. Qoyduq tarafqa, heç nə də yemir. Nadir quş bir həftədir ki, heç nə yemədən Qüdrət Feyziyevin həyətində yaşayıb. Yalnız uşaqların verdiyi qurtlarla qidalanan heyvan çox zəifliyib. Bilmirik nə yedir deyib bana. Bələ, namı qurtdan zaddan tutub veririk, su veririk. Bəli, qalıb ayağa dura bilmir, uça bilmir. Nə quşudur, bilmirsiniz? Bilmirik, yox. Bilmirik nə quş. Yəni, ilk dəfədir buna belə bir quş? Hə, ilk dəfədir, bildir, ilk dəfədir. Belə göydən düşdü. Uça bilmir, də görünür, yorulub düşüb, ya xəstələnib düşüb, nədirsə. Yəni, təxmin edirsən, nə ola bilər, belə nə quşu ola bilər? Vallahi bilmirəm, dəqiq tanımıram nə quşudur. Bugün isə heyvan ölüb. Qeyd edək ki, sultan quşuna nadir hallarda ağzı bir gölündə və mildüzü su hövzələrində rast gəlinir. Ən çox sevdiyi yuvalama yerləri gölün kənarındakı sıx qamışlıqdır. Dövlət Ekologiya Komitəsinin hesablamalarına əsasən 1993-cü ildə 130 min fərd qeydə alınıb. Adı qırmızı kitaba düşüb.